Dövlət Sosial Müdafiə Fondunun Cəlləbad rayon şöbəsində vətəndaşlardan dövlət sosial yardım və pensiya təyin olunması müqabilində rüşvət tələb edilməsi barədə daxil olmuş əməliyyat məlumatı Baş Prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində araşdırılıb. Baş Prokurorluq və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən Qafqazinfo-ya verilən məlumata əsasən keçirilmiş istintaq əməliyyat tədbirləri nəticəsində Dövlət Sosial Müdafiə Fondunun Cəlləbad rayon şöbəsinin baş mühasibi Pərviz İskəndərovun müxtəlif vaxtlarda rayon sakinlərindən ünvanlı dövlət sosial yardım və pensiya təyin olunması müqabilində 3700 manat məbləğində pul tələb etməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Baş Prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində Cinayət Məcəlləsinin 311.3.2 təkrar rüşvət alma maddəsi ilə cinayət işi başlanıb. Həmin cinayət əməlinin Pərviz İskəndərov tərəfindən törədilməsinə şübhələr üçün əsaslar müəyyən edildiyindən o, şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. Hazırda cinayət işi üzrə qeyd olunan qanunsuz halların hər tərəfli araşdırılmaqla təqsirli şəxslərin və qanuni mənafələrin pozulmuş vətəndaşların dairəsinin tam müəyyənləşdirilməsi, habelə vurulmuş ziyan ödənilməsinin təmin olunması istiqamətində Baş Prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.